Assalamu alaikum, mən adım İnayət. Mən Upwork'da Top Rate Plus uru inagan freelancerman. Hazır gündə 30'dan artıq proyektlanı bəcərgəmən. 95% 5 yıldızlı feedback EG profilim var. Bu əsasən karantin vaxtına doğru gələdi. Şu vaxtları özüm quruluş idarasında işlərədim. Bizəni otpuska çıxardılar. Şu karantin vaxtı. Kən internetdən çıx. Proqramı alıb, çəp iş tapış mümkün. Aslan YouTube'a girib, YouTube'da informasiyalarını alıb, məlumatlarını alıb. Şu məlumatla deyil saytlara girib, reyan şirkdən aslan profil açıb. Şunun izindən kişikənə bir proyektlə alıb, meydə-meydə. Aslan, 2 yılın içində Allah'a şükür şu ruhuna gəldik. Kıyınçılıkla sama sabay buldu. Başında bize klient, bana mükemmel ikimiz başlamız. O şu vaxtı magistr dedi, ben otpusk dedim. Öyde bir iki arkan vaxtlarımız başladık. Birinci profilden açıp taşıp başlama vaxtı 3 dolarlık, 4 dolarlık. Meyde kişine proyektla. Lekin abiyomları ucu da panelçilik koşup verip meyde proyektine yaxşı feedback alışın. Kuşum çeyini işle bərsə etib. Gerek vaxtı time zone'ların buladı. Biz asasən şu Avropa Amerikanı klientlere bile işleyemizden ki, o yüzden vaxtlarına karab çıkadı. Bize gel vaxtları şu 2-3 açı şulanı işin alış için oturup interview bulardı Zoom'da ya peripiske bulardı yaz çaradık chatla da. Alış anksat buman vaxtı vaxtı bu gen yaxşı olan yaman feedbacklerin ama sun geplerim işleyemiz. Köprak oturup işleyemiz. Azan deyin oturup şu proyektin daha çok devam ettiriş için. Əsasən, birinci aytqın gəpim bu səbirli oluş gerek. İkinci punktualin güçlü oluş gerek. O vaxtında aytılgan vaxtda gəliş gerek. Avropa, Amerika dəvlətləri bizədən köprak mədəniyyətli. İyula aytılgan vaxtını vaxtında bəcərədi. Aytılgan sətdə oturuş gerek. Üçüncüdən, üstündə köp işləş gerek. Məsələn, bizdəniki virtual assistant bu başlangan. Bu, lüboy bir proqrama buladı. İşi biznesini alıp paradan administrativni proqramalar var üzrünü. Trello, Activa, Asana deyən. Şulanı maksimalini dərəcədə ilacı barınçə samastayçını özür geniş gerek YouTube'lara girib. Şaf faydalanışından, əşkün əsələ virtual assistant bir gerek olan en əsasif proqramalar. Proposal taşanda şulanı soram idi, ləkin yazı bir çıxarak, şu da mən biləmən. Ertən işlərini organizə olunmuş üçün bizə alıb barıb biləmizdir. Şu deyənin, lüboy bir spesialist, ekspert, məsələn, dizayner bulamı, video editor deydi, video montajçı bulamı, keyin SMM-şik bulamı, həmməsi özün sahasının proqramaları, tools da baytladı, şu toolslarını yaxşılab, özləşdirib alışı gərək, şu işini başlaşdırın. Nəşinəsə, hazırkı vaxtda, mən başlayan, bizə başlayan vaxtdan, hazırkı vaxtda qarasaq, konkurensiya rəsmi dəfəyə qarab getirən kətdə, İşte anlaşılan özü dım kıyın. Bizlere mesela 2 yıllık opıt bulsam, gevahları şu 5 klientin içinde birisi bile zor interview atıp bilemiz. Bu masa şu klientler bile de satışına opıtımız bana. Şu deyendiğin öz üstünde işler, səbirli oluş, ki punktualist, vaxtına çıkıp vaxtına cevap ver. İndi adam punktualini bulsa, vaxtında gelip otursa, ki öz üstünde işlensə, sifətəm açıp para aradı. Əsasən, bizə də güçlü psikologlar da hesablıyımız. Bu nələrin klientlerin nəşrəsə bir işten özünde 10-15 tane freelancer ile gəpləşədi. Her işin özünde 10-15 freelancer ile gəpləşədi, sama sabah psikolog bu paradı aslan. İ gəpləşkən vaxtı adam özünü güçlü kabiliyyətlərini göstərib bərişi gerek. Güçlü kandidatlıqını, şulan arasında kandidatlıqını bilintirib bərişi gerek. İ gəpləyən vaxtı rəvan gəpləşi gerek. Tutluq qasa, özünə new awareness hissə, o adam, klient, uzun sırası toxtatadı bu bala. Yaxşı top rate-dəkən, ləkin gerek vaxtı gəpinə cavab bərp bilməsi mümkün de. Sırası kontraktla, interviyonla toxtatış mümkün. Bu da sənə ertəng sveyəcə çıxamız, rahmat deyil de, anasından toxtaladı. Hər kimin uzun fizikası bu qan deyin, mən ol yaşım boyunca, indi bu skromnost ukraşa çelavəka deyildi, no, aytıp etməsi bu midi. Samoverinist boluş, mənimcə, gəpləyən vaxtı ravan gəpləş, əgər bilmədi olan zadaniyələn aitsa, işini tasqlabay, zadaniyələn bəcərb bəlsən, işə alaman desə, bilməsəm, şunu doğru açıq gərək, mən bilməm, ləkin, ya bu istəri uçuş, tez işini alıb getib biləmən. Skork meşanı bərəvərin, mən nələ köp, YouTube-da videolar köp, şunların arkasından, gərəksə zadaniyələ bilən əldiyizə baramandı. Şunu görgən adam, meşan adı, sənə səbər 1 sət vaxt, ya 2 sət vaxt, şu nərsəni ürgənib, bana taşab bəl, tasq bərşi mümkün, zadaniyə bərşi mümkün, özün ürgənib, özün işləb taşab bəl. Şu klientlərin alaman deyən adam sama sabah vıxt tapadı nəşəsə köp, nələ köp, rəşəy nələ köp. Mənim ki, yetərli çələb olimən, bizə
balların işe alan vaktimiz da işlemiz bize oxşan grup balaba, komanda laba işləb durğan. Datanın özündə iki grup banı biləmən, hazır köy vaxt oldu, alaq adaməz mən, işləb durmalı yoxmu. Ləkin, onun komandalı aslan-aslan kütəllik yatır, nəşələsə IT güçdən yatır, xarizmdənəm. Adamların riskini bir gen yatır, öz üstündə işlə yatır, internetə girbən köp freelancerlıq saytlarını qıdırıb başlayır. Dil birinci orunda duradı. Любой бір ішіне басша балыш мүмкін бейзік білән, лекен бәрбір ертен құрып нерақ іш аламан, кәттарак абионда ішіне аламан десе, интервьюла болады. Зумда видео колла болады, олада қатнаш басы керек. Білім чекім күшлі олса, іш алышам, еңгелілі әшеді, шүрі дәреже. Башта, әмі адамладың, бірінші башлаған фрилансерладың кәм алар едік. 50 доллар чықарады, 100 доллар чықарады. Hazır komandamızda 9'a yakın balaba. Rahmetimiz oynayıp duradı. Klient ya vaxtı pauz atadı, ya vaxtı toxtatadı, ya vaxtı iş köprak alamız. 2000'den 5000 geçeb oladı. Şu arasında rahmet alamız. Freelancer çoğunu başlaştığından ülkem bilen dedim. Ülkem bilen 2-3 iş etkimiz. Giyim, sada satık bilen şulangamız. Gruza Perivoske deyenlerse var. Şula bilen şulangamız. Litsenziya beraberdik. Semeyni, kuruluş idarası var. Student vaxtı şu kişine abionmanı alıp kuruluş boyu içelim şulangamız. Özü görseyiz de YouTube'da rating beredi. Şu ratingde birinci orunda Upwork koyduklar. İkinci orunda Fiverr deyen sayt var. Üçüncü orunda Hubstaff deyeni var. Şu üçüsü en nadiozni saytda pisaplıyımız. Freelancer.com ba bize nazar nadiozni arasında köyüp tarqalgan. Keni yine bir iki saytla barədi. Bula ya vaxt klientlər çıkan, kisəngdən pul tələb durub, məsələn işə alaman, işə bir iki tulsan satıb al. Keni şu tulsan da özün işləyirsən. Lekin intervju etincə sal barədi, tez saval. Şulana iki saatlik saval yazıb çıxınca vaxt getib, axırında şu kisəngdən pul çıxarasan da yerinə çəkəyən vaxtlarımız bu an. Aslan toxtatqamız. Onca Upwork'dan başka sayt, freelancer.com. Keyin üçünlükten klient tapılmasak hem Upwork, Fiverr'la da oturalı. Lişin pıl tikip, grupun klient tapamanda jaldı u bitkiye düşmelidim. Esasisi şu Upwork, Fiverr, Hubstaff'da indi böyle seriözne adam oturadı. Bu uca Upwork'dan top rate'da ötüp köp nersini bilen olan adamla ben de portfolio atıp Hubstaff'a girip bize Hubstaff, Upwork'dan hem seriözne olarak platforma. Bir de iş alışını özü anksatamaz. İyi iş alğandan keyin Raytam, Upwork, Fiverr akaranda belentrak görüyor Hubstaff'ın ki. Freelancer'a ilacı var ancak şu Upwork bilen Fiverr'dan çete çıkmanla değiş gerek. Şu ikisini acı özünü. Başka sayt kılırıp oturmanla Paka Rating, Belent, Miravoy standartta cevap veren ikisi.